Salam dostlar, necəsiz? İnşallah yaxşısınız, biz də şükür yaxşıyıq. Səhər-səhər yemək hazırladım, panik gördüyünüz kimi alaydı pişirdim. Yeyildi, yırsıldı, heç günortadı, amma yemək pişirməmişdim. Böyüklərim, mən bir yeri gedəndə də yemək pişirmirəm. Həm özümə başım qarışır, yemək pişir, neynə. Amma yenə bir ət atdım, dedim, hər ehtimal qarşı gedənə kimi acan olar, nəsə yiyən olar. Hazırlaşırıq günah, yeni mən saçımı fenlədim çıxdım, günah girdi, dırnaqlarımı falan təmizləmişəm, neçə gün dırnaq təmizləyirdim deyə. İnanırsınız ki, öz əllərimə baxa bilmirdim, dırnaqlarım həm biri var ketikül qala üstündə, mən təmizləyirdim, dibləri ketikülsüz yerlər qaralırdı, onda uca heç nə yox idi deyə təmizləyə bilmirdim. Bu günə hər şey təmizləmişəm. İlk dəfədir də, Rusiyada ilk dəfədir ki, bir Azərbaycan toyunda olacam. Yəni toy deyirəm, çünki nişanda ilə toyun yarısıdır da, yəni nişanda olacam. İnşallah Allah pişmançılıq verməsin, Allah onları da xoşbəxt eləsin. Aynur, yəni Gülşənin qızının nişanıdır, hiç demirəm də kimin nişanıdır. Gülşənin qızının nişanıdır. Allah nə bilim, xeyrisini versin, inşallah xoşbəxt olarlar. Allah xoşbəxt eləsin. Gülşən də gözü dolu görsün, gözü dolusu görsün inşallah. Hazırlaşmışıq, birazdan çıxacaq. Saat 4-ün yarısıdır hələ. Sən də hazırsan. Hazırsan sən də. Cidə. Oppuşlara cidə. Oppuşlara. Ayan hamıdan birinci hazırlaşıb, geyinib durub. Əsas, Samı Qulav ən baş insan geyinib paltarını. Hazırlıq görür, ən önəmli. Tapanmadım o sözü. Bu niyə belə geyinir? Atmadım, geyinir ki, inşallah atmadım. Soğumasın məni, o soğuk olur. Ay, ayın, hamıdan cüzdən zəzdə. Mən də geyindirim, verin sana. Hə. Mən bir dəmirə uzun platya var, onu geyinmişəm, hazır. Bu, mən qardaşımı toyunda almışdım. Bir də onda geyinmək qismət olmuşdu, bir də indi. Biraz tez ol. Yoyulub, yorulub eləyəcək bu ayaqqabılarda. Geyin, oradan sıxıracaq da. Gəlin maşına eləyəcək. Mən pisəm. Mən gün. Siz qəşəncək, kim sən bizi pis çəkmişsin? Yalan deyir. Tərpənirdiniz axı siz. Mənim kimi çəkdiyin yox. Biz biraz tez gəlmişik. Gülşəncinin yanına gedib bir yerdə gəlməli idik. Nəsə maşındaydıq. Biz bura gəldik, hamıdan birinci gəlmişik. Fotosessiya eləyirik keşək. Bu da tortları. Ay, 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 ay. Aysel üşüyür. Topuşa da burada geçe yer tapmışıq. Çizdim bir yer tapmışıq buna. Can. Qız. Heç oxşamır qız anasına. Gəlin oxşayın. Qız bax.
Söz olmaz Celal Bey'in ziyafetine söz olmaz.
Görüşürüz.